Mən sevmirəm ki, zalda güzgü olsun. Çünki zalda güzgü olanda dərhal energetika, aura zalda dəyişir. Bu insanların özündən asılı olan bir şey deyil və bəlkə də bunu dərk eləmirlər, amma onlar daxilə yönlənmirlər. Onlar artıq yönlənirlər özlərinə, fokus güzgüdə və necə görsənirlər qıraqdan, fokus ona gedir. Rəqsin kökü tam qədim dövrlərlə bağlıdır. Ümumiyyətlə rəqs necə yaranıb? Ümumiyyətlə rəqs nəyə deyilir? Qədim dövrlərdə insanlar düşünürdülər ki, onları idarə edən təbiətdir, təbiət ruhlarıdır. Və ona görə də hərəkətlər, biz buna hal-hazırda rəqs deyirik, bir çox ritualların parçası olub və bu çox məntiqidir. İnsanlar hərəkətləri, rəqsi özləri ilə və tanrıların arası ilə bir cürə körpü kimi görürdülər. Və rəqs eləyəndə, hərəkət eləyəndə insanlar düşünürdülər ki, onlar tanrılara daha yaxın olur, hansısa bir biliklər əldə eləyir. Rəqsin yaranmasını dinlə də əlaqə eləmək olar. Misal üçün, Hindistan tanrısı Shiva miflərdə belə deyilir ki, pisliyə qalib gəlmək üçün Shiva rəqs etməyə başladı və ya Misir kraliçası təbiətlə əlaqə qurmaq üçün rəqsdən istifadə eləyirdi. Ritual rəqslərə də aid eləmək olar. Məsələn, böyük döyüşlərdə o Spartalıların döyüşçüləri döyüşdən əvvəl fokuslanmaq üçün və qalibiyyətə müəyyən bir hərəkətlər eləyirdilər rəqs formasında və bu xaotik bir hərəkətlər deyildi. Bu müəyyən bir qurulmuş hərəkətlər idi. Xristian dini yaranandan sonra bu ritual rəqslərdən insanlar uzaqlaşmağa başladılar. Çünki bunu bütpərəst rəqs kimi qəbul etməyə başladılar. Amma eyni zamanda Avropada belə bir axın yarandı. Salon rəqsləri, bal rəqsləri, hardakı elit təbəqədə, hardakı qadın və kişi partnyorla rəqs eləməyə başlayır və uzun müddət polka rəqsi, vals rəqsi bunların inkişafına yer ayrıldı. 1892-ci ildə müasir rəqsin təməlini Loy Fuller qoyur, hansı ki azad rəqsdən başlayır danışmağa, heç bir çərçivəsi olmayan bir rəqsdən və onun tələbəsi Isidora Duncan, hansı ki daha tanınmışdı müasir rəqs aləmində, daha da bu azad rəqsi, müasir rəqsi inkişaf etməyə başlayır. Ümumiyyətlə uzun müddət filosoflar bədəni inkar edirdilər və onlarda ancaq düşüncə idi. Və bu Nietzsche klassik fəlsəfəni demək olar ki, alt-üst elədi və onun hətta belə bir ifadəsi var ki, mən o tanrıya inanıram ki, hansı ki rəqs eləyə bilir. Və ya sizin rəqs eləmədiyiniz günü hesab edin ki, siz yaşamamısınız. Və Nietzsche'dan ilhamlanan xoreoqraflar demək olar ki, hamısı müasir rəqsin təməlini quran xoreoqraflardır. Bu Isidora Duncan'dır, Rudolf Laban'dır, Bijar'dır. Bunlar hamısı müasir rəqsin təməlini qoyan xoreoqraflardır. Bu xoreoqraflardan biri də Mary Wigman'dır. Hansı ki İsveçrə dağlarında belə bir kommuna yaratmışdı, hardakı filosoflar, rəqqaslar, art incəsənət adamlarını yığmışdı öz ətrafına. Və bu bütün bu proses 2-ci Dünya müharibəsi ilə paralel baş verirdi. Bu insanlar yeni bir ruhsal, ruhu qidalandıran bir şeylər kəşf etməyə başlayır və araşdırmağa başlayırlar. Hansının bəhrəsini sonra tarixdə biz görəcəyik ki, 2-ci Dünya müharibəsindən sonra çox böyük təkan verdi və Maria Wigman baletə, klassik baletə zidd gedən bir insan idi. Çünki o deyirdi ki, klassik balet təbiətdən çox uzaq olan bir şeydir və onun belə bir kitabında o araşdırma aparır ki, 2-ci Dünya müharibəsindən sonra balet yaşayacaqmı, bu çərçivələr yaşayacaqmı? Həmin bu kommunaya, İsveçrə dağlarında yaranan bu kommunaya Rudolf Laban da qoşulur, hansı ki memarlığı bitirib və memarlıqla məşğul olurdu və rəqsə orada
rəqs eləməyə orada başlayırdı. Orada da rəqslər çox ritual, təbiətlə əlaqəli, azad bir rəqslər araşdırırdılar. Və 2-ci Dünya müharibəsi bitəndən sonra biz müşahidə eləyirik ki, artıq quruluşlar müasir rəqsdə bəşəriyyətə, fəlsəfəyə, siyasətə toxunur. Misal üçün belə bir xoreoqrafiya var. Kurt Yosun Yaşıl Masa adlanır. O quruluşda o göstərir necə ki, Avropalı siyasətçilər danışıqları apara bilmir və ona görə də dünya müharibəsi başlayır. Və məncə bunu elə intellektual rəqsin yaranması demək olar. Çünki yenə dediyim kimi artıq quruluşlarda fəlsəfəyə, bəşəriyyətə, siyasətə toxunmağa başlayırlar. Bu artıq 20-ci əsrin sonlarında müasir rəqsin, azad rəqsin inkişafına gətirib çıxardır. Ən tanınmış texnikalardan biri, azad rəqsin texnikalarından biri Gabriela Rout'un yaratdığı texnikadır. Bu praktika 5 ritm adlanır. Bu nə deməkdir azad rəqs? Azad rəqs praktikaları vaxtı sizin müəlliminiz olmur. Sizi sadəcə yönləndirən bir cürə gid kimi olur dərsdə bir adam, hansı ki sizi yönləndirir, musiqiyə baxır. Azad rəqs sizin öz bədəninizi hiss eləməkdir. Və bu 5 ritm texnikasının davamçısı Susan və onun həyat yoldaşı oldu. Hansı ki bu 5 ritm texnikasını daha da inkişaf elədi və onların intervyusunda belə bir şey oxumuşdum ki, onların inkişafına şamanlarla ünsiyyət çox böyük təsir elədi. Peruda, Amazoniya meşələrində onlar şamanlarla ünsiyyət quranda mandalaları tanıdılar. Hansı ki anladılar ki, mandalaların və insanın şüuraltı ilə çox böyük əlaqəsi var. Əslində bu barədə Carl Gustav Jung da çox deyir. Bu artıq psixoloq, filosofdur. Bu da təkan verdi ki, psixologiyaya, psixoterapiyaya, bədəni terapiyaya qatmaq, yəni bədən yönümlü praktikalar yaranmağa başladı. Travmalarla, bədənlə işləməyə başladılar psixoloqlar, terapevtlər. Mən öz müşahidələrimdən deyə bilərəm ki, çox insan rəqsə gələndə, həmin praktikalara gələndə ilk növbədə dedikləri olur ki, mən rəqs eləyə bilmirəm və ya mən heç vaxt rəqs eləməmişəm. Hansısa bir komplekslər, hansısa bir çərçivələr. Azad rəqsin üstünlüyü ondadır ki, orada heç bir belə klassik biz öyrəşdiyimiz kimi müəllim durub qabaqda hansısa bir hərəkət göstərir və arxada ondan öncə təkrar eləyirlər. Yəni elə bir şey yoxdur. Hər insanın öz rəqs dili var. Yəni hər bədənin öz rəqs dili var əslində və əslində baxmaq olar ki, məsələn, insan hərəkət eləyəndə mən müşahidə edirəm ki, məsələn, boyun və çiyin zonaları çox belə gərgindir və bu çox şeydən danışır əslində psixoloji olaraq insandan. Və ya insan hərəkət eləyəndə başqalarıyla kontakt qurmur, daimi aşağı baxır məsələn. Bu artıq çox şey deyə bilər o şəxs barəsində. Və bu azad rəqs dərslərinin içində biz insanlarla kontakt qurmağı öyrədirik, insanlara güvənməyi öyrənirik. Məsələn, bizdə belə bir tapşırıq var, hardakı bir nəfər gözünü yumur və o biri nəfər onu sadəcə yönləndirir məkanda. Və çox adam bunu eləyə bilmir, özünü sıxır, gözlərini yumur və açır ki, hani harasa deyəcəm, yəni o güvən hissi yoxdur. Və sonra biz dərsdən sonra çevrəyə oturanda o deyir ki, doğrudan da mən bilirəm ki, məndə güvən hissi yoxdur və ya deyir ki, mənim üçün bu açılış oldu, çünki mən güvənə bilmədim. Bu çox maraqlı belə bir şey var. Sonra ünsiyyət qurmaq məsələn, insan ünsiyyət qura bilmir. Gəlir və görsənir ki, təkdir, qaçır. Amma dərsin sonunda elə açılışır ki, elə bil o insan heç deyildi dərsin əvvəlində. Və belə çox maraqlı bir fərqlilik görürəm dərsin əvvəli və sonunda. Rəqs
özünü qəbul etməyə öyrənir. Öz bədənini qəbul olduğu kimi qəbul etməyə öyrədir azad rəqs. Yəni orada sən dərs vaxtı, bu praktika vaxtı öz bədənini araşdırırsan, öz bədəninin imkanlarını araşdırırsan, sən analiz edirsən. Məsələn, çox insan deyir ki, "Ay, mən bilmirdim ki, məsələn, mənim sağ ayağım, sağ tərəfim zəifdir, amma sol tərəfim güclüdür." Məsələn. Rəqs belə bu azad rəqs qısa bir terapiya kimidir insanların. Yəni həmişə dərsdən sonra o çevrədə soruşuram, siz nə hiss edirsiniz? Deyirlər azadlıq hissi. O bir cürə belə rahatlıq hissi. Bir dəfə məsələn mənim yanıma yaxınlaşdı bir iştirakçı ki, mənə həmişə deyirdilər ki, özünü dinlə, qəlbini dinlə, amma mən anlamırdım bu nə deməkdir də. Mən deyir, indi dərsdən sonra anlayıram mən nə qədər öz istərimi ört basdır etmişəm və həmişə düşünmüşəm, həmişə beyin dalınca getmişəm və deyir mən ilk dəfə dərk eləyərək, fərqində olaraq öz beynimi söndürüb, öz bədənimi, öz hisslərimin ardınca getmişdim və qızın göz yaşları belə gözləri doldu, deyir təşəkkür edirəm və bu fərqlilik məncə çox terapevtikdir. Bir dənə belə tapşırığımız var, hardakı dərsdə kollektiv işləyirik və dərsin ortasında elə bil iştirakçıların arasında əlaqə yaranır ki, yəni demədən, sözsüz, verbal olmadan onlar bir-birlərini hiss eləməyə başlayırlar. Hansısa bir axına elə bil, hamısı bir axınla gedirlər və bu çox maraqlı bir şeydir. Əslində belə baxsaq, elə necə dediyim kimi qədim dövrlərdə həmən bu var idi. Sadəcə inkişafla biz bunu itirmişdik. Çünki orada da bədənləri ilə energetik olaraq bağlılıq var idi. Təbiətlə, bir-birləri ilə qəbilənin içində və biz ondan hansısa bir zaman çox uzaqlaşmışdıq. Və həmən bu müasir azad rəqs bizi kökə qaytarır əslində. Və dərslərdə iştirak edən insanlar o bağlılığı hiss edir. Onlar anlamırlar necə, məsələn, heç vaxt görmədiyi insanla bu əlaqə yarım saat, 40 dəqiqə ərzində necə qurula bilər. Amma bu qurulur, bu energetik olaraq meditativ formaya çevrilir və bu meditativ forma energetik olaraq insanları bir-birinə bağlayır. Çox maraqlı biridir. Şəxsən mənim üçün azad rəqs meditasiyadır. Mən oturub o klassik meditasiyanı eləyə bilmirəm bir yerdə, amma bu rəqs zamanı mən şüurumu söndürürəm və özümü axına təslim edirəm. Yəni bu bilmirəm necə baş verir, amma müəyyən müddətdən sonra ayılıram ki, 40 dəqiqə keçib ki mən rəqs edirəm və doğrudan da belə bir rahatlıq, yenilənmə hissi gəlir mənə. Məsələn, elə dərvişlərin rəqsini götürək. O da hardan gəlir? Sufizmdən, yəni kökdən gəlir və o da fırlanaraq onlar meditativ hala keçirirlər. Və eyni şey azad rəqsdə də var. İnsan beyni söndürür, düşüncələrini söndürür. O demək deyil ki, onu hardasa qoyur, yox, onu qəbul eləyir. Deməli, belə bir praktikada belə bir şey olub ki, bir iştirakçı hansı ki bir 30 dəqiqə rəqsə prosesə qoşulmadı və bu arada biz sağlam mühit yaradırıq dərs vaxtı və heç kim heç nəyə məcbur eləmir. Hər şey çox belə saf və o 30 dəqiqə sadəcə qıraqda dayandı. Və 30 dəqiqədən sonra yavaş-yavaş fikir verdim ki, qoşulmağa başladı və dərs sonu o öz fikirlərini paylaşanda o dedi ki, mən uşaqlıqda mənim travmam olub ki, mənə deyiblər ki, gülüblər mənə. Ondan deyir bu yana həyatım boyu deyir artıq 20 neçə ildir ki, heç vaxt rəqs eləməmişəm heç yerdə. Yəni və burada əslində deyir gəlməyim çox deyir təsadüfi oldu. Rəfiqəsi ilə gəlmişdi. Və heç deyir gəlmək istəmirəm, amma belə içəridən deyir kimsə məni məcbur eləyirdi və mən deyir oturub müşahidə eləyəndə qıraqdan mən anladım ki, əslində vizual görüntü vacib deyil. Yəni bu estetikadan deyil, bu gözəllikdən deyil. Və deyir nəsə məni cəlb elədi ki, mən də başlayım hərəkət eləməyə və deyir doğrudan da yanılmadım. Çünki mən hərəkət eləməyə başlayanda hansısa bir deyir axım var idi. Deyir heç mən
düşünmədim ki, mən necə görsənirəm qıraqdan. Mən nə etməliyəm? Necə eləyim ki, bu gözəl görsün? Deyir, o fikirlər heç məndə yox idi, amma mən həmişə kompleksdə idim ki, hə mən belə eləsəm mənə güləcəyəm. Burada deyir, bütün elə bil beyin söndü və sən sadəcə özünü bədənə buraxdın, yəni və deyir 20 neçə il rəqs eləməyə üçün bu çox belə böyük çox ciddi addım idi.